Hörmətli vətəndaş, xahiş edirəm özünüz təqdim eləyin. Sizin şikayətiniz nə ilə bağlıdır? Onu izah edin. Mənim şikayətim Alşanov Bayram, Kəlbəcər rayon vətəndaşı. Bax, bu küçə Cavadxan küçəsidir. Bu küçənin uzunluğu bəlkə də bir 1000 metr var. Bilmirəm, bu stolbalar, bu işıq stolbası, bu yüksək gərginlik nə vaxt çəkilir onu bilmirəm. Amma bax, bu küçənin yarısı olan mağazinlər, yarısı aformit olunub, yarısı aformit olunmuyor. İndi mən bilmək istəyirəm ki, bir küçədə devlətin neçə dənə qanunu var. Əgər qanundursa, bu mənimki də aformit olsun. Qanun deyilsə, bu neçəsə aformit olmalı deyil. Bu nəyə görə bu küçənin yarısı aformit olunub, yarısı yox. Bax, indi bu küçələrin başına bax, bu stolbaların başına. Bu stolbanın başından, bu məhdirin biri, bu gərginliyin biri qırılıb, bax, bu obyektin birinin üstünə düşdü. İndi bu aformit olunmuş mağazinlər garantiya verir ki, mən mağazinimə heç nə olmaz. Yox. Tamamilə doğrudur. Heç kim vaxtı çatanda hamı bunu üstündən atacaq. Baxın görün bir stolbanın başında nə qədər məftil var. O yüzden bu izə çəkilmiş. Bu devlətin işidir. Mən bacarmıram, bax buna 30 min verir, 40 min verir, mən buna formit eləməm. Mənim gücüm yoxdur, o gücüm yoxdur. İndi sizdən nə qədər pul tələb edirlər ki, yəni sizin işiniz... Pul tələbini mən bilmirəm, pul tələbi. Pul tələbi son söhbətdir. Yəni ki, mənə əsas lazımdır ki, mənim işim geçsin, mənim də tikitim formit olunsun. Bax, bu stolbalar. Bax, bunların yarısı aformit olunur. Məndən o tərəfdə aformit olunur, məndən bu tərəfdə aformit olunur. Amma mənimkini aformit eləmir. Dəfələrlə gedib müraciət eləmişəm Su İdarəsinə. Mənə araç verməyiblər. İndi orada sənə nə deyirlər? Hansı əsasa sənə araç vermirlər? Səbəb nədir? Səbəb odur ki, bu yüksək gərginlikdir. Bunu mənim boynuma yıxırlar ki, buradan 4 stolba, 5 stolba arası mən bunu ya yerlə çəkim, ya göylə çəkim, kabel alım, kabel çəkim. Orada hesablayıram, hardasa bunların ödediyindən 25-30 minə çıxır. Onu da mənim imkanım yoxdur. Elə mağazin 30 mindir. Elə gəlsinlər, versinlər pulunu, mən verim olar o. Mağazini verim olar. Bax, buradan bu mağazinlərin çoxu, bax, məndən o tərəfdə formit deyil. Məndən bu tərəfdə formit deyil. Qalan buradan belə də ki, yaşayış evlərdir hamısı. Deməli, bu yüksək gərginlikdən sağ tərəf, sol tərəf gördüyünüz kimi belə işıq, elektrik... Bəli, hamısı, solu demirəm, deyək ki, solda 10 metr məsafə var. Sağda yoxdur. Buna görə də formit eləmirəm. Amma əgər aformit olunmursa, bunun hamısı aformit olunmamalıdır. Niyə bunun yarısı aformit olunmur? Kevlər kəsən aformit edirlər, kevlər kəsən də eləmirlər. Yəni, burada bir məntiq olmalıdır. İndi biz bunu başa düşməliyik. Bir rayonu gəlsinlər, özləri yoxlasınlar bu stolbaların başını. Gör, hər stolbanın başında nə qədər məftil sallanır. Aydındır, hörmətli vətəndaş. Sizin müraciətinizi biz qeydə alırıq. İnşallah aidiyyəti olan orqanlara müraciət edəcəyik. Çox güman ki, Azərbaycan Respublikasının Prezidenti cənab Ali Baş Komandanımız İlham Əliyevə birbaşa sizin müraciətinizi göndərəcəyik. Yəqin ki, bu barədə nəticəsini inşallah görərsiniz. Çox sağ olun. Müraciətinizə görə təşəkkür edirəm.